Herkese salam. Bugün riyaziyyat 9-cu sinif dərsliyindən səhifə 126 və 127-dəki tapşırıqlara baxacaq. İndi başlayaq hələ səhifə 126 çalışma 11-dən. Üçbucağın daxilinə çəkilmiş çevrənin radiusu üçün el bərabərdir ki, S bölünsün A üstəgəl, B üstəgəl, C düsturunun doğru olduğunu göstərin. Burada S üçbucağın sahəsi, ABC isə tərəflərdir. Gəlin bu düsturumuzu çıxaraq. Yazırıq 11-ci. Deməli, S, baxın burada, biz burada deməli, təmbirlənlərin əmələ gətirdiyi bu kiçik üç bucaqlar var burada. A, O, B, B, O, C və A, O, C üç bucağı. Deməli, bu üç bucaqlar, burada yaranan kiçik üç bucaqlar, böyük üç bucağın, üç bucaqların sahəsinin cəmi, böyük üç bucağın sahəsinin cəmini verir bizə. İndi biz bu sahələri cəmləyətən, bir də burada deyək ki, baxın görürsünüz, OB demək, yəni bu çevirən radiusu AC tərəfi ilə kəsişdiyi nöqtədə AC tərəfindən perpendikulardır. Burada da çevirən radiusu AB tərəfində kəsişdiyi nöqtədə AB tərəfindən perpendikulardır. Və eyni ilə burada deməli BC tərəfində kəsişdiyi nöqtədə radius BA-ya perpendikulardır. Daha çox BC-ya perpendikulardır. Yəni, hər üçü də radiusa bərabərdir. Deməli, burada yanan kiçik üç bucaqların hər birinin hündürlüyü çevirən radiusuna bərabərdir. Və buradan biz də üç bucağın sahə düsturunu bilirik. Yazıq. S, A, O, C. Bilirik ki, sübcanın sayısı tərəfi ilə, sübcanın tərəfi ilə bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısına bərabərdir. Yəni, 2-də 1, B vurulsun, R. Sonra S, A, O, B. Kiçik sübcanların sahələrindən daşırıq. 2-də 1, C vurulsun, R. Sonra S, C, O, B. Bərabərdir. 2-də 1, A vurulsun, R. İndi biz bunlar toplasaq üçünü, bizə böyük üç bucağın sahəsini verəcək. Yəni, S, A, B, C bərabərdir. S, A, O, C üstə gəlsin. S, A, O, B üstə gəlsin. S, C, O, B. İndi buradan hər birinin qiymətini yerinə qoyaq. Yazaq buradan yuxarıda yenidən. Buradan bərabər qoyub yazıram, elə arxası deyəni. Yazırıq bərabərdir. 2-də 1, B, R üstə gəlsin. 2-də 1, A, R üstə gəlsin. 2-də 1, C, vur, R. Yəni, bunlar vurmadı hər biri. Bərabərdir. 2-də 1, R mötərizə xaricindən çıxarsaq, yerdə qalır B üstə gəl, A üstə gəl, C. Yəni, A üstə gəl, B üstə gəl, C-də yaza bilərik bunu. Toplamaların yeri dəyişməyə mənası yoxdur. Sonra, və burada böyük S bərabərdir. Yəni, bunu belə yazaq. Yəni, böyük üçbucağın sahəsi bərabərdir. 2-də 1, R vurulsun, B üstə gəl, A üstə gəl, C. Buradan biz R-i tapsaq, olacaq 2S, yəni 2 vurulsun sahəsi üçbucağın bölünsün, B üstə gəl, A üstə gəl, C. Yəni, burada da A üstə gəl, B, gəlin belə yazıq, yaxşı. A üstə gəl, B üstə gəlsin, C yaza bilərik. Bu da üçbucağın daxilinə çəkilmiş çevirənin radiusunun düsturu. Və sonra keçirik bu A bəndi. Bunu keçirik 11-cinin B bəndinə. Tərəflər 6, 25, 29 vaydə olun. Üçbucağın daxilinə çəkilmiş çevirənin radiusunu tapın. Bunun üçün ilk növbədə bizə üçbucağın sahəsi lazımdır. Üçbucağın sahəsini tapsaq, tərəflərlə verildiyinə görə biz çevirən radiusunu tapa bilərik. Bəs burada üçbucağın sahəsini tapmaq üçün biz Heron düsturundan istifadə edəcək. Bilirik ki, bunun üçün Heron düsturu üçün bu nəzəq B bəndi. Yarım perimetr tapılır. 6 üstə gəl 25, üstə gəl 29, böl 2 bərabər olacaq 30-a. Bu, yarım perimetrdir. Və sonra Heron düsturunda yazırıq P. Gəlin elə birbaşa yazıq. P vurursun, P çıxar, vur, P çıx, P vur, P çıx, S. Yəni, 30 vurursun. 30 çıxaq, 6
Bir başa yazırım. 24, 30 çıxılsın 25, 5, 30 çıxılsın 29 da 1. Buradan hesablasaq alınır. Cavab 60. İndi R tapacağım. 2S bölünsün A üstəgəl B üstəgəl S. 2 vurulsun 60. S'imiz 60'dır. Bölünsün. Deməli perimetr deyə üçüncü 6 üstə gəlirin, 5 üstə gəlsin, 29 bu dedikcə elə 60'a bərabərdir. Bərabərdə cavab olur 2. Deməli, daxilə çəkim çevirən radiusu 2'ye bərabərdir. Sonra keçirik buradan. 12 göstərilib, sadəcə ispatdır. Onun yazılmağa ehtiyacı yoxdur. Yazırıq indi 13-cünü. Elə bilim ki, 13-cü tapışırığı 12-cindəki teoremin ispatına uyğun yazacaq. Yazıram 13. Deməli, düstur bizə verildi ki, D bərabərdir. Deməli, A bölünsün sinus alfa. Bizə burada, deməli, A'mız bərabərdir 10'a, alfamız da bərabərdir 30 dərəcəyə. İndi düstur da yerinə qoyaq. Və bizdən bərabər yalnız bıçağın yan tərəfi 10 cm. Yan tərəflərinin əmələ gətirdiyi bıçaq 120 dərəcə. Deyib. Bu üçbucağın xaricinə çəkilmiş çevrənin radiusunu tapın. Bizdən böyük R istəyir. İndi yazaq. Biz bilirik ki, böyük R-də diametrin yarısına bərabər olacaq. Üstürü yazaq. A-nın yerinə yazacaq. 10 sinus 30 dərəcə. Bilirik ki, sinus 30 dərəcəmiz 2-də 1-dir. 12-də 1-ə böldükdə cavab düşür 20. Deməli, D 20-dir. Böyük R isə bərabərdir. D bölünsün 2. Bərabərdir. 20 bölünsün 2. O da bərabər olacaq 10 cm. Bu da 13-cü tapışırığımızın həlli. Və keçək 14-cü tapışırığa. 14-cü tapışırığın A bəndini yox, B bəndini yazacaq. Tərəfləri 10, 10 və 12 vahid olan üçbucağın xaricinə çəkilmiş çevrənin radiusunu. Yazıram 14-ün B bəndini. Xaricinə çəkilmiş çevrənin radiusunu tapmaq üçün A vur B vur C bölünsün S. Bu düsturdan istifadə edəcək. İndi yazırıq. Deməli, biz S-i tapmalıyıq sahənin. Sahənin də, baxın, A bərabərdir 10, B bərabərdir 10. C bərabərdir 12-dir. Biz bundan istifadə edərək Heron düsturundan sahəni tapacaq. Yazıq P 10 üstə gəl 10 üstə gəl 12 böl 2 bərabərdir. Deməli 20, 30, 10, 6. Bir dəqiqə. Aha, 16. Sonra S bərabərdir. Kök altında 16 vurulsun, 16 çıxılsın, 10. Vurulsun 16 çıxılsın, vurulsun 16 çıxılsın 12. Buradan da kök çıxır 48 hesablasaq görək. Sonra böyük R-in istifadə, düsturundan istifadə edərək yazıram. A vur B, yəni 10 vur 10 vur 12 bölünsün 48. Buradan da ixtisarlarımızı apararıq və cavab qalar 6 tam 4-də 1. Deməli, böyük R-imiz 6 tam 4-də 1-ə. Bərabərdir. Yəni, böyük çevrən, üçbucağın xaricə çəkilmiş çevrənin radiusu 6-dan 4-də 1-ə bərabərdir. Dedik ki, 15-ci tapışırığımıza. Və yəni, 127-ci səhifəyə. 15-ci tapışırığın A bəndinə baxırıq. Tərəfləri 13, 14, 15 cm olan üçbucağın daxilinə və xaricinə çəkilmiş çevrənin radiuslarını tapın. Deməli, tərəfləri yazıq. A bərabərdir 13, B bərabərdir 14 və C bərabərdir 15. Yarım perimetri taparam. P bərabərdir 13, üstə gəl 14, üstə gəl 15, böl 2, bərabər olacaq 21-ə. Sahəsini taparam. Kök altında 21 vurulsun 8, vurulsun 7, vurulsun 6. Buradan da hesablasaq, deməli, kök çıxır 84. Kiçik R-i tapmaq üçün bilirdik ki,
4s bölünsə, yox. Deməli ki, yeri tapmaq üçün 2s bölünsün a üstəgəl b üstəgəlsin c. Bundan istifadə edirəm. 2 vurulsun 84 bölünsün 13 üstəgəl 14 üstəgəl 15. Bu edir 42 84 2 cavab olur. Deməli olacaq 2 vurulsun 84 bölünsün 42. Cavab da düşəcək 4. Deməli kiçik yerimiz 4. Bəs böyük yeri tapmaq üçün deyək bura. Sığışmayacaq bunu silim. Yəni hamısını silim. Böyük yeri tapmaq üçün böyük yer bərabərdir A vur B vur C bölünsün 4S-dir. Yəni 13 vur 14 vur 15 bölünsün 4 vur 84. Cavab da düşür burada. Hesablasaq 8-dən 100-ə 1025. Bu 15-ci tapşırığımızın A bəndi idi. Keçir indi 15-in B bəndinə. Deməli oturacağının yan tərəfə nisbəti 3-ün 4-ə. Daha doğrusu 4-ün 3-ə. Deməli bura 4K deyək. Bu üst tərəfə isə 3K deyək. Bərabər yanlı subtrax edilənə görə bu tərəfdə K və oturacağa çəkilən hündürlük 20-dir. Uşaqlar bilir ki, bərabər yanlı subtraxda oturacağa çəkilən hündürlük həm də mediandır, həm də tən böləndir. Bu zaman onda bura olacaq 2K, burada olacaq 2K. Çünki median olduğuna görə yarı böldü tərəf. Sonra buradan biz Pifagor teoremindən istifadə edirik, K-nı taparaq. Yazaram 9K kvadrat. Hipotenuzun kvadratı bərabərdir. 20-nin kvadratı, yəni 400 üstə gəlsin 4K kvadrat. Buradan da K kvadrat bərabərdir 80. K bərabər olacaq 4 kök altında 5. İndi K-nı tapdıq 4 kök altında 5. Onda bu tərəf olacaq 16 kök altında 5. Bu tərəflər də olacaq 12 kök altında 5. Hər tərəf 12 kök altında 5 olacaq. K-nın qiymətini yerinə yazdıqdan sonra. İndi biz buradan bizə daxilə və xarici çəkim çevirən radius istənir. Bu hissəni silmək məcburiyyətinə qalacağam. O tərəf düzdür, biraz, hər biraz uzundur. Burada baxın, deməli, perimetri tapacaq, sonra sahəsini tapacaq. Sonra isə kiçik və böyük yer tapacaq. Yəni, perimetr tapıram. Perimetr bərabərdir 12. Yəni, perimetr kiçik yarıqdan işarə edilir. 12 kök altında 5, üstə gəlsin 16 kök altında 5. Tərəflərini topluyuram. 12 kök altında 5. Bölünsün 2. Cavab da düşəcək 20 kök altında 5. Sonra S-i tapmaq üçün yazacağım kök altında 20 kök altında 5 vurulsun. Baxın, bunu uzun yazmıram. Deməli, 20 kök altında 5 çıxılsın 12 kök altında 5. Cavab qalır 8 kök altında 5. Vurulsun 12, 20 kök altında 5 çıxılsın 16 kök altında 5. 4 kök altında 5. Sonra yenə. Bu da edəcək 8 kök altında 5. Və buradan yekun olaraq cavab çıxacaq 160 kök altında 5. Və mən kiçik R-i tapmaq üçün yazacağım. 2 vurulsun S, yəni 160 kök altında 5 bölünsün tərəflərinin cəmi. 12 kök altında 5 üstə gəlsin 16 kök altında 5 üstə gəlsin 12 kök altında 5 yenə. Bərabərdir. 2 vurulsun 160 kök altında 5 bölünsün 40 kök altında 5 olacaq. Buradan da bildiyiniz kimi ixtisarımızdan sonra cavab düşəcək 8. Demək ki, yerimiz 8-imiş. İndi böyük yeri tapaq. Burası siləcəm indi. Böyük yeri də tapırıq. A vur B vur C. Yəni 12 kök altında 5 vurulsun 16 kök altında 5 vurulsun yenidən 12 kök altında 5 bölünsün 4S. 160 kök altında 5. Buradan da uşaqlar hesabladıqda 3 vurulsun 12 kök altında 5 bölünsün 2 kök altında 5 və kök altında 5-də və ixtisarlarımız getdikdən sonra cavab qalır 18. Deməli, böyük yerimiz isə 18-ə bərabərmiş.
Sonra keçək 16-cıya baxaq. 16-cı da teoremin ispatıdır, 5-ci teoremin ispatı. Orada yazılmamış sözlər deyəcək. Deməli, baxın burada 1-cidə. Daxilə çəkilmiş bucaq söykəndiyi qövsün, baxın, yəni B, A, D. Bura söykəndiyi qövs B, C, D qövsüdür. Bu qövsün yarısına bərabərdir. Onun görə bura yazırıq ki, daxilə çəkilmiş bucaq söykəndiyi qövsün yarısına bərabərdir. Burada yazılıb, tərəflərdə topluyoruq və burada yazılır ki, qoyub bunu yazım. Natın 3-cü hissədə də yazırıq ki, B, C, D qövsü üstə gəlsin. D, A, B qövsü. Tam çevirə bucağına mələ gətirir uşaqlar. Baxın bir dəqiqə. Baxın bu qövslə, bu qövsün cəmi tam çevirənə mələ gətirdiyi üçün cəmi 360-dır. Yəni bunun cəmi 360-dır. Həqiqətən də burada 360-ı yerinə qoysaq, 360 bölünsün 2 bərabər olur 180-ə. Və 17-ci çalışmanı da yazaq. Sonra bu hissədə qalsın növbəti videomuza. Çevrə xaricinə çəkilmiş 4 bucaqlının 2 qarşı tərəfinin uzunluqları cəmi 12-dir. Bu 4 bucaqlının perimetrini tapın. Burada, baxın burada, çevrə xaricinə çəkilmiş 4 bucaqlının qarşı tərəflərinin cəmi bərabərdir. Yəni, baxın, bu qarşı tərəflərin cəmi bu tərəflərin cəminə bərabərdir. Bu zaman bizə iki qarşı tərəfin cəmini verib, iki qarşı tərəfin uzunluqlarının cəmini veribsə, o birisi də 12-yə bərabər olacaq. Bu zaman da yazıram 17. AB üstə gəlsin, CD belə təsəvvür edək. Bərabər BC üstə gəlsin, AD. Buradan bu hissə olur 12, burada olur 12. Yazıram 12, üstə gəlsin 12. Cavab edir 24 cm. Umudu uşaqlar, bu 126 və 127-ci səhifələri yazdıq. Növbəti videolarımızda isə yerdə qalanları yazıb əlavə edəcəm. Hələlik.